Ağdamın işğal olunmasını Qədir Rüstəmov gəlib mənim rayonumda, Oğuzda məskunlaşanda anlamışdım. Qədirin öz rayonunda qədir qiyməti hər şeydən uca tutulan sənətkarın Oğuzda divanələr kimi dolaşdığını, bəzən lağ obyektinə çevrildiyini görəndə başa düşmüşdüm ki, Ağdam əldən gedib. Ağdam deyirəm isə, elə maraqla danışırdılar ki, bu rayon haqqında. Az qala adamda belə bir təsəvvür yaranırdı ki, bu rayonda yaşayanların hamısının ev eşiyi də qızıldandı, səsi də qızıldandı, barmaqları da qızıldandı. Eynən Qurban Primovun, Rəmişin barmaqları kimi. Eynən Ceyhun Mirzəyevin obrazları kimi, eynən Qədir Rüstəmovun, Arif Babayevin, Səxavətin səsi kimi doğma idi bizə Ağdam. Azad bir quşdur, yuvdan da quşdur, bir baba düşdüm, bu gənc yaşım. Ağdamı elə səxavətlə də xərclədik getdi. Dünyanın ən varlı şəhərini dünyanın ən miskin şəhərinə çevirə bildik. Düşmən yox, özümüz. Başımız daxili çəkişmələrimizə qarışdı. Surət Gəncədən Bakıya doğru sürət götürdü. Hakimiyyəti qorumaq üçün dəridən qabıqdan çıxanlar Ağdamı qorumaq üçün yola çıxmadılar. İndi 25 ildir yollar axtarırıq Ağdamı xilas etmək üçün. Amma bütün yollar Ağdamın yanından ötüb keçir. Quzanlıda bitir yollar. Ana ölüb, quzusu qalıb. Çox acı mənzərə deyilmi? Bu kadrları ermənilər çəkib. Meşə tülküsü öz dəstəsi ilə planlar cızır. Bütün təşəbbüslər Ağdamı ələ keçirmək üçündür. Bütün oxlar ən sonda Ağdamın ürəyinə saplanmaq üçündür. O oxları bir-bir dartıb çıxartmaq kimi bir missiyam var. Azərbaycan əskəri, dişinlə, dırnağınla bir-bir dartıb çıxartmalısan. Ağ günə çıxartmalısan Ağdamı, anası ölmüş Ağdamı. Bu gənc yaşımda